Can Azərbaycan. Salam, hər vaxtınız xeyir olsun əziz dinləyicilər. İctimai Radionun efirində Can Azərbaycan verilişi başladı. Aparıcınız isə mənəm Pərvanə Nadirqızı. Azərbaycan burada yaşayan hər kəsin vətənidir. Tarixən Azərbaycan ərazisində yaşayan talışların da özünə məxsus adət-ənənələri, folklor nümunələri var. Eləcə də tarixi var. Bugünkü verilişimizdə biz talışlar haqqında danışacağıq. Mən böyük məmnuniyyətlə qonağımızı sizə təqdim etmək istəyirəm. Qonağımız talış folklor araşdırmacısı, Dodo qəzetinin baş redaktoru, jurnalist İradə xanım Məlikovadır. İradə xanım, xoş gördük sizi, necəsiz? Salam, təşəkkür edirəm. Dəvətiniz üçün minnətdaram. Əvvəla onu deyim ki, mən bu yaxınlarda sizin tərtib etdiyiniz və müəllifi olduğunuz kitablarla tanış oldum. Bu kitabların sayı bir deyil, iki deyil, maşallah saysızdır. Talış dilində bir çox kitabları tərtib etmişsiniz. Eləcə də Azərbaycanda yaşayan xalqların əfsanə, rəvayət və nağıllarını, onların folkloru ilə bağlı bir neçə seriyadan ibarət olan kitabları tərtib etmişsiniz. Və əlbəttə ki, bu işdə Multikulturalizm Mərkəzinin də dəstəyi və sizə olan etimadı sözün düzü bu çox yaxşı bir şeydir. Çünki Bakı Multikulturalizm Mərkəzinin dəstəyi ilə bir çox kitablar nəşr olunub və bu kitabları araya ərsəyə gətirən də mütəxəssislərdir. Bu işlərinizə görə mən sizə dərin təşəkkürümü bildirirəm. Çünki siz təkcə talış xalqının deyil, Azərbaycanda yaşayan bir çox xalqların mədəniyyəti ilə bağlı, onların folkloru ilə bağlı, tarixi ilə bağlı maraqlı kitabları ərsəyə gətirmişsiniz. Təşəkkür edirəm bir daha Pərvanə xanım. Həqiqətən də bu kitablar o ana təsadüf edir ki, multikulturalizm ili elan edildi 2016-cı ildə möhtərəm prezidentimiz İlham Əliyev cənabları vasitəsilə. Demək olar ki, mən də meydan atıldım. İstəyirdim nə isə edim. Amma anlaya bilmirdim hardan başlayım. O boşluqları doldura bildim. Kitablar haqqında bəzi bilmədiklərinizi nəzərinizə çatdıracağım. Buradan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin bütün kollektiv heyətinə təşəkkürümü bildirəm. Onlarla paralel Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutunun kollektivinə təşəkkürümü bildirirəm. Onların yaxın kömək nəticəsində bir çox işləri görə bildim. Yəni məni yol göstərdilər, amma qalan işləri özüm. Demək necə? Burada o zaman multikulturalizm ili elan edildikdə 2016-cı ildə hətta Kamal müəllim Abdullah dedi, İradə xanım bilmək istəyirik ki, siz nə istəyirsiniz? Axırıncı günləri dedi, dekabrın 22-si. Bir dərin nəfəs aldım, dedim Kamal müəllim kitab bu il çapdan çıxsın. Kitab artıq hazır idi. Bəli, bilirdim bu mənim üçün nə deməkdir və Azərbaycanda yaşayan xalqların atalar sözləri və deyimləri kitabı da 11 xalqın dilində idi və bir dənə birinciliyə imza attım. Azərbaycanda çox dilli lüğət yaratmış oldum. Bu kitab həm də çox dilli lüğətdir. Özüm də düzü bilmədən bunu etdim. Professorumuz, Bakı Dövlət Universitetinin professoru Əbülfəz Rəcəbli orada yazı, məndə öz sözü yazanda yazmışdı, çox dilli lüğət belə dalbadal bu lüğət sözünü çox işlətmişdi. Getdim dedim, yəqin dedim yaşlıdır. Dedim, müəllim, siz burada professor lüğət yazmışsınız. Mən atalar sözü kitabı yazmışam. Rəza xanım, sən heç özün də bilmirsən nə etmirsən. Sən Azərbaycanda çox dilli lüğət, iki dildə olub, üç dildə olub. Amma birdən-bir 11 dildə lüğətin olmağı hələn olmamışdı. Və beləliklə, və orada biz Azərbaycan dilinə tərcüməsi ilə biz buna edə bildik. Deməli, həmin lüğətdə 11 xalqın dilində atalar sözləri var və onların tərcümələri var. Bəli, tərcümələri var, həmin atalar sözlər. Bilirsinizmi, necə gözəldir avar dilində? Buduq dilində, çaxur dilində, ingilo, kürt, tat. Hətta bunları yazandan sonra mən Azərbaycanımızda çox xalqları var. İkinci seriya kitabım isə Azərbaycanda yaşayan xalqların əfsanə, rəvayət və nağılları oldu. Artıq burada 15 xalqı əlavə edə bildim. Qırız, cek, bir də ibri, rus dilində. Əslində baxsan, bizdə 35-ə yaxın xalq var, yerli xalqlardan gedir söhbət, amma 17-sini, 15-ini bir araya yığa bilmişəm, hapıq dili qalıb gələn kitabımda. Bu kitablar koordinasiya məndədir. Deməli, Azərbaycan xalqının folkloru Bakı Beynəlxalq Multikulturalizm Mərkəzindən koordinasiya məndədir, seriya kitablardır. Birinci və ikinci seriya kitabım çıxıb. İndi gələcəkdə şeirə, bayatlara, mahnılara, bu janrlara da mən yer ayıra bilərəm. Bəli. Bəli, amma bugünkü verilişimizdə biz daha çox talışlar haqqında danışacağıq, İradə xanım. Əslində bu çox yaxşıdır. Yəni, siz təkcə talış folklorunu araşdırmırsınız. Yəni, özünüz də bir talış olaraq o adət-ənənəni yaxşı bilirsiniz, həm də araşdırırsınız. Amma eyni zamanda başqa xalqların mədəniyyətini də tərtib etdiyiniz kitablarda bir araya gətirirsiniz. Və mən əminəm
ki, sizin ətrafınızda böyük bir komanda var. Bəli. Onlar hamısı müxtəlif xalqların nümayəndələridir və onların hamısının bir amalı var ki, bu da Azərbaycançılıqdır. Bilirsiniz mi, Pərvanə xanım, burada bir qeyd etməsəm günah olar. Mən buradan bütün Azərbaycanımızı və Azərbaycanın xarici ölkələrdə yaşayan bütün dünya Azərbaycanlılarını salamlayıram. Bilirsiniz mi, nə baş verdi? Mən burada paralel öz xalqımla, öbür xalqların dilinə də hörmətlə, mədəniyyətinə yaxınlaşdıqca özümü onlar hesab edirəm. Bir dənə misal çəkəm, Baloğlan Eşrafov rəhmətə gedəndə mənə tatlar zəng elədi. Mənə Rutul xalqın Şəkidən zəng elədilər. Başını sağ olsun, Allah rəhmət etsin. Əvvəl başa düşmədim. Bilirsiniz ki, mən həm də Talış dilində Dodu qəzetinin baş redaktoruyam. Dodu xanım, xatun bacı deməkdir. Mən özümü təkcə Talışların yox. Mən bütün Azərbaycan Dodosu hiss elədim o an. Yəni, bir xalqın nümayəndəsi kimi məni görərək, Baloğlan Əşrafovla həyatda heç görüşməmişəm. Yəni, üz-üzə gör. Amma onun bacısı olaraq mənə başsağlığı verim. Bilirsiniz mi, mən çox kədərləndim. Həm də bu kədər göz sevinci ilə qarışıq idi. Çox gözəl. İradə xanım, Talış sözünün mənası nə deməkdir? Talış sözünün etimologiyası ilə müxtəlif mülahizələr var, Pərvanə xanım. Gah yazılır, talış taylasan sözündən yaranıb, həm də taylasan, talisan qadınlar üçün baş örtüyüdür. O zamanlar baş örtüyü olub, bizim bölgədə yəni, yağışlar yağırmış, qadınlar da bu örtüydən başlarını örtərmişlər. Çox güman ki, talış sözü talisan, talis sözündən yaranmışdır. Yəni, baş örtüyü mənasında işlənir bu söz. Digər bir mülahizədə, məsələn, Tofiq İlham, bizim məhrum şairimiz, deyib ki, talış sözü dılış sözündən yaranıb. Nə deməkdir o? Talış dilində, yəni, sadəlöp deməkdir. Bizdə birə saf olurlar, onu deyim. Ürəklər təmiz olur. Nə düşünürlər, onu da deyirlər. Biclik yox bu xalqda. Amma əsas daha çox elmi üstünlük verilən mülahizələr budur ki, talış sözü tuluş sözündən yaranıb. Siz Tofiq müəllimin fikrini dediniz. Tofiq müəllim elə sözün etimologiyasına şairanə yanaşıb. Tül sözün dilində palçıq deməkdir, talış dilində. Yəni, ış isə mənsubiyyət şəkilçisidir, tuluş. Yəni, həm palçıq, yəni onda mənsubiyyətini bildirir. Talış dilində biz lik deyirik. Məsələn ki, lirikə lik deyirik. Lik artıq torpaq, əkindən münbüt torpaq deməkdir. Lirikdə Tülü adında kənd var. Yəni, bir də Astarada da Tülə Givan var. Tülü ilə bağlı bizdə toponimlər çoxdur, yəni var. Məsələn, bizdə Lənkəranın Havzaba kəndində ərazisində Tülünəkəş çay qolu var, palçıqlı çay qolu mənasını verir. Astarada da dediyim kimi Tüləgivan var. Həm də bizim talış zonamızın subtropik olduğu üçün çoxlu yağış yağır. Bəli. Deməli, iki gün qonaq gedərsənsə biri yağışlıdır, dumanlıdır talış dağları. Bu, həm də tül sözünün palçıq mənasında olması yerlə, torpaqla işləyən adam mənasını verirmi? Çünki mən bəzi mənbələrdə oxumuşam ki, talış sözünün mənası torpaqla işləyən adam deməkdir. Yəni, elə bu tül, elə palçıq deməkdir, palçıq torpaq deməkdir. Həm də gəl birə sizi önlərə aparım, yəni mən bir tərcüməçi olaraq, bilirsiniz ki, müqəddəs kitablarda əvvəllər tərcüməçi işləmişəm, bu barədə mənim kitablarım var. Yəni, Allah insanı yaradanda torpaqdan yaratdı. Adəmi. Yəni, ondan bir bağlılıq var. Yəni, deyərlər ki, talışlar Sam nəslindəndir. Nuhun oğlanları olan Samın nəslindəndir. Yəni, burada bir bağlılıq var. Yəni, qədim torpağı, qədim xalqdır. Bəs kadusilər kimlərdir, İradə xanım? Talışların tarixi ilə bağlı mənbələrə baxanda orada tez-tez kadusi kəlməsinə rast gəlirəm. Kadusilər talışların əcdadı hesab olunur. Həm də tayfa ittifaqı olur. Həm də bu söz talış dilindədir. Biz deyirik kəf. Düz dost deməkdir. Kədüz. Kadüz. Evin dostu. Bəli, hərfi mənası evin dostu siz demişdiniz, düz vurguladınız. Bu da çox güman ki, talışların qonaqpərvərliyindən irəli gəlir. Yəni, kadusi tayfaları müasir talışların əcdadı olub. Kadüslər haqqında ən qədim Roma, Yunan, Ərəb, Fars və digər mənbələrdə də məlumatlar verilir. Herodotun, Strabonun və digərlərinin əsərlərində bu qeyd olunur, Pərvanə xanım. Məsələn, Strabonun əsərində yazılır ki, Azərbaycan ərazisində dağ ilə dəniz arasında talışlar yaşayıblar. Dağ talış dağlarıdır, dənizdə Xəzər dənizidir. Kadusi də talış dilində olan sözdür. Məhz burada da talışlar nəzərdə tutulur. İndi mənbəyə gəldikdə isə biz talışla bağlı deyək ki, ən qədim zamanlarda hansısa kitablar yazılıb, yox, bölgə ilə bağlı var məsələn. Deyək ki, talış xanlığından bəhs edir. Cəvahirnaməyi Lənkəran Seydəli Kazımbəy oğlu və yaxud yenə də talış mahalından bəhs edən
əxbərnamə əsəridir. Mirzə Əhməd, Mirzə Xudaverdi oğlu yazıb 1883-cü ildə. İndi konkret talışlarla bağlı tarix elmləri doktoru, etnoqrafımız Qubalı Qəmərşah Cavadovun Talışlar adlı kitabı var. Səhv etmirəmsə, 2005-ci ildə işıq üzü görüb, qalın kitabdır, Talışlar adlanır. Ümumiyyətlə, Azərbaycan tarixi içində Azərbaycan etnografiya və ensiklopediyalarında talışlar haqqında məlumatlar verilir. 21-ci ildə Bakı Beynəlxalq kitab sərgisi idi Expo'da və mən də orada 320 adlı kitabla iştirak etdim Dudu qəzeti, Dudu MMC olaraq belə deyim. Çox sevinirdim. Amma inanırsınızmı gənclər, mənə yaxınlaşanlar, elm adamları talışın tarixi haqqında kitab istəyirdilər. Sırf bunun üstündə kimsə otursun, işləsin. Mən sizin verilişinizə dəvət alanda Lənkəranın Abzaba kəndindən İldirim Şükürzadə ilə, Lənkəran Dövlət Universitetindən Leyla xanım Məcidova ilə bir qrup Lənkəran Dövlət Universitetinin müəllimlərinin əlaqə saxlayaraq bura gəlirəm. Çünki burada mənim öz adımdan danışmağa haqqım yoxdur. Onlardan məlumatlanaraq bir də təsdiqini tapsın deyə. Çünki orada siz deməsəydiniz bunu vurğulamayacaqdım. Yəni ki belə deyərdim də, orada belə şeylər var ki, təsdiqini tapmalıdır. Yəni tədqiqat aparılmalıdır. Mən bir şey deyim ki, əziz dostlar, İradə xanım bu məsələdə də öz təvazökarlığını nümayiş etdirdi. Ola bilməz ki, bu qədər sayda kitabların müəllifi, tərtibçisi olasan və yenə də o dəqiqliyə, elm adamlarının əsərlərinə söykənmək prinsipi, bu çox yaxşı bir şeydir. İradə xanım, mən sizə təşəkkür edirəm buna görə. Əziz dostlar, Can Azərbaycan deyərək verilişimizi davam etdiririk. Bir daha xatırladım ki, Talış Folklor Araşdırmacısı İradə xanım Məlikova verilişimizin qonağıdır. Can Azərbaycan. İradə xanım, söhbətimizin çox maraqlı yerində qalmışdıq. Talış dilinin nə kimi xüsusiyyətləri var? Məsələn, talış dilində ləhcələr varmı? Yəni, talışların yaşadığı bölgə cənub bölgəsidir. Astaradakı talışlarla, Lənkərandakı və yaxud Lerikdəki talışların danışığında hər hansı ləhcə fərqləri varmı? Bəli, var, amma burada ən öncə bunu deməliyəm ki, talış dili İran mənşəlidir. Yəni, bəziləri bunu başqa tərəfə çəkir. Yəni, talış dili Hind-Avropa ailəsinin İran dilləri qrupuna aiddir. Bura daxildir talış, fars, tacik, püşti, yəni əfqan, kürd, asetin, lur, bəxtiyar və digər dillər İran mənşəli dillər hesab olunur. Talışlar fars mənşəli deyirlər, səhvdir bu yanaşma. Yox, talışlar İran dilinə aiddirlər. Həm Azərbaycan dili, həm də talış dilində danışırlar. Bu, həm də İranda yaşayan talışlara aiddir. İndi isə sizin verdiyiniz suala gəlirəm. Bəli, Azərbaycanımızda talışların kompakt yaşadığı yerlər Lənkəran, Astara, Lerik masallıdır. Belə baxanda mən özüm bir araşdırmaçı olaraq, bir qəzet redaktoru olaraq, həm də xalqımın poçtalyonuyam. Səbə-səbə ayda bir dəfə qəzetimi çıxardım. Addım-addım, bacardığım, tanıdığım yerləri gəzirəm, kəndləri əlbəl qəzeti çatdırıram. Burada sizin sualınıza cavab olaraq iki dialektimiz var. Şimal, Canub. 4 dənə də şivəmiz var. Hansı ki, bu 4 böyük rayonu saydım. Əslində, talışlar bütün dünyaya, deyərdim, səpələnib. Həm də Azərbaycanın daxilində də elədi. Biləsuvarda da yaşayan talışlarımız var. Cəlabatda da var. Yardımlıda da var. Leriklə düz sərhəd olan kənd var. Və Azərbaycanımızın digər bölgələrində. Həm də ən sıx kompakt yaşayır Sumqayıtda. Bir də Bakının Binə qəsəbəsində, Məştağada, Zabradda çox sıx yaşayırlar. Belə deyərdim, Albalı qəsəbəsində. Çünki mən qəzeti aparıram, orada onlarla əlaqə saxlayıram. Bəli. Bən dillərdə də, şivələrində də, danışıqlarında da, belə deyim də, sizin məsəl üçün o ü çox işlədir astara, a ə işlədir lirik, bax belə. Sait səslərə görədir. Bəli, məsələn, hansı sözü deyə bilərsiniz ki, astarada talışlar bu cür deyir, Lənkəranda bu cür deyir. Məsələn ki, Lənkəranda lirikdə biraz, lirikdə deyərdim ki, biraz hətta deyim ki, o axarlılıq, musiqi axarlılıq yoxdur. Məsələn üçün, Azərbaycan dilində deyim, başa düşürsün. Məsələn, ya talış dilində, əktubi bəmi bu da. Kitabı mənə ver. Amma Astarada gəlsən, əktubi bəmi bu da. Bu musiqi şey. Amma belə hərifə gələndə isə mən bəs başqa bölgədə necə deyirlər? Yəni elə onlarda da belə fərq, uzada deyirlər. Həm də dillə bağlıdır da, dillər də fərqlidir. Məsələn, orada deyir ki, üstülü bə tərəfına, stulu bə tərəfına, amma stolu o tərəfə qoy, məsəl çəkirəm. Amma Astarada deyir, ay üstülü bu da, ay üstülü bə tərəf, üstül deyir, stol demir.
üyle çok işlenir. Mesela orada bu şeyler böyle de yazırlar. Yani bizim biraz da onlarla mübahisemiz öz yazdıklarını düz bilirler. Maraqlı orasıdır ki, mesela benim bir kitabım var. Allah verdi, benim yok. Allah verdi bayramını. Ben orada baş redaktoram. Orada yazır ki, bana kitap verilende redakte etme 25 yazarın kitabını redakte etmeliydim. Allah verdi bayramı dedi ki, burada her şey düzdü. Ben de oturdum, başladım bunu redakte etmeye. İnanın səmimiyyətimi. Mən onların səhvləri üstündə kamilləşdim. Onlar özləri məni böyütdülər. Deməli, adicə, bir dənə müəllim sözü dörd cür yazılmışdı. Aha. Dörd dənə incəli. Müəllim, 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 müəllim. Dalış dilində ü hərfi yoxdur, biri çıxdı. Amma ü hərfi yoxdur. Dalış dilində 29 hərfdə, biz 29 hərf var. Azərbaycan əlifbasından fərqli olaraq, bizdə yoxdur. C, bizdə yoxdur. Hərf olaraq. Ü, hərf. Səsimiz var. Bunu çox adamlar, dalışlar da çaşdırırlar. Bir də ki, ü, c, ö. Nöqtəlilər, yəni belə deyərdim. Orada da biraz, əlifbə nəzəriyyəsi tam bambaşqadır. Belə izah edeyim. Məni düzgün anlasınlar burada dinləyən bizim dalış bacı qardaşlar. Məsələn, insanın bədəni var, orada qollar bitişik, ayaqlar belə başa salım. Əgər bizim U hərfimiz varsa, əgər Ü səsi də varsa, üstünə nöqtə qoyuruq. Əgər bir dənə də, məsələn, o Ü belə bir səs varsa, onda Rusun çısı var, quyruqlu, onu qoyuruq. Yəni, əlifbə nəzəriyyəsində birinci hərfdən istifadə edilir, sonra digərindən istifadə edilir. Bizdə isə birdən-birə meydana atılıb ki, nöqtəliyə Ü səsini, incəni qoyublar. Ona görə də biz nöqtəsiz bizim Ü-dir. İndi bir söz deyim, dediniz, izah elədiniz bunu, nəzəri cəhətdən izah elədiniz. Azərbaycan Respublikasının Təhsil Nazirliyi 2017-ci ildə sərəncəminə əsasən orta məktəb kitabları 2006-dan bəri, bir də ki 1996-cı ildən bəri təzələnməmişdir. Bir dəfə dəyişiklik edib 2006-da, amma artıq 2017-ci ildən start verilib. Çox biraz üzülürəm ki, 2022-ci ildə amma kitablar çap edilib, orta məktəblərə paylanılmayıb. Məsələn ki, mən dalış dilini bilirəm. Dalış dilini bildiyimlə də bir çox dilləri bilirəm. Bu bizim Azərbaycanımızın sərvətidir. Yəni bunun Əfqan, Pakistan, Fars, Tacik, Türkmen, bu dilləri mən başa düşürəm. Bilmirəm necə başa düşürəm. Mən başa düşürəm bu dilləri. O bir dillər də elə. Yəni İbri dili də elə içində oxşarlıqlar var. Yəni çox asan başa düşürəm. Yanımda danışanda mən 85%-ni. Yəni bu dilin xüsusiyyətləri də bəli, tam araşdırılmalıdır. Bəli, dillər. Fikirləşirsiniz ki, bu dil tam hələ araşdırılmayıb, öyrənilməyib. Bəli. Özümüz, şəxsən mən İradə Məlikova, yəni dillə bağlı problemlər çoxdur. Yəni bizim dildə ön qoşmalar var, yəni arxa bağlayıcılar var, ortada gəlir, arxada gəlir və necə deyim, belə deyərdim də. Bax, bir şirinliyi deyim sizə. Biz deyirik yad, yazırıq da, siz də bəlkə işitmişsiniz. Mənim yadımda, çımı yodada, əslində biz deyirik, deməliyik, çımı virədək. Mən bunu bir Kürt qardaşından soruşdum ki, sizdə yaddaş necədir? Onlar dedi, bir. Çımı bir ədək. Yəni, mənim bir. Amma bizdə V ilə deyirik. Dillər də çox oxşardır. Yəni, dilin içinə girdikcə, elə bir sənin üçün sihirli aləm açılır ki, oradan çıxa bilmirsən. Onda talış dilində bizə bir bayatı deyin. Ya da bir şeir deyin. Çox xahiş edirəm. O qədər gözəl izah elədiniz ki, o dilin axıcılığını eşitmək istəyirik. Bayatı və şeir. Nə istəyirsiniz burada, deyin. Burada deməli, gəl biraz da poloqlardan, həm də sizə şeir edeyim. Mən bizim bir şairimizə müraciət elədim. Baladdin Veşo, Lerikin Andurma kəndindən. Bəs Haqşda nə deməkdir? Dedi Dodo, bəs bu Haqşda o demək deyil. Mən də bilirdim ki, bu qurşaqdır. İki nəfər sizə bir dəfə bunu danışmışdım. Yapışırlar qurşaqdan, hoppanaraq şeir deyirlər. Yox, dedi. Bizdə qızla elçi gedəndə ona xoşdə deyirlər. Qıza elçi getmirlər, bu mərasimə xoşdə deyirlər. Xoşdə. Bəli, bəli, xoşdə. Onun üçün də şeirlər yazılır. Sözünüzü biz, mən nəyəxtlərdə olmuşdum bir dəfə, şiirlər yazırlar, qızlar bir-birlərini ötürürlər, haqşda deyərək bilə əylənirlər. Üç dənə haqşda oxuyacam indi. Ha xoşdə. Arzı kisə məkətək, ha xoşdə. Duvu bəxək, ko bəxək, ha xoşdə. Nozaka bəyari roy, ha xoşdə. Royuşdan bəvardi əy, ha xoşdə. Çənə nığıl zənd bəbiş, ha xoşdə. Vişin bubuş, xənd bəbiş, ha xoşda. Hələ şedəş, vey peyo, ha xoşda. Tınan rüji bənd bəbiş, ha xoşda. Liki bəji nodayı, ha xoşda. Noda həşi vədəyi, ha xoşda. Yar beşdəni bə əyvun, ha xoşda. Yağna biyyək kədəyi, ha xoşda.
Bunu izah edin, tərcüməsini deyin. Burada mən elə hiss eləyirəm ki, o biz haxışdalarda deyildiyi kimi gəlinə tövsiyələr var burada deyəsən. Bəli, tövsiyələr var və bir-birlərinə ötüşürlər. Hamı bir-birinə elə bir sanki qalib gəlir. Adət ənənədən, yəni sevgindən deyir, səni də görün belə səbəlsən. Yəni burada bunlardan da var indi. Aha, adət ənənə demişkən, İradə xanım, talışların toy mərasimlərində nə kimi adət ənənələr var ki, onlar öz fərqliliyi ilə seçilirlər? Bax, birinci elə bu fərqliliyinə seçilir ki, bizdə xınayaqda olur, dövranlar olur. Yəni qız evində xınayaqda olur və iki dənə dəplə qadınlar qarşı-qarşıya durub, hətta qıza gəlinə sataşaraq onun üçün deyirlər, yəni, bu ta qədimdən olub. Bəli, bəli, dəplə, amma çox üzülürəm ki, bizim kətdə də vardı. Xanım isə xanım biri sağdır, qalanları rəhmətə gedib, uşaqlıq xatirələrim də var. Bu yaxınlarda bir verilişdə gördüm, onları çəkmişdilər də. Amma orada bizdə şeyşavlı deyərlər, onların özlərinin belə deyərdim tumanları, köynəkləri var. Talış milli geyimi. Milli geyimləri var. Mənim özümüm var. İstəsəz bir dəfə sizin üçün getirərəm, geyinərəm. Özümüm var. Təəssüf ki, radioda görüntü yoxdur. Amma deyim ki, sizə Azərbaycan dövlət universitetlərindən iş götürdüklərində talış dilində mənə müraciət edilər qızlarımıza, tələbə qızlarımıza vermişəm, onlar yararlanıblar. Bu adət ənələrdən də ki, paltar kəstidir, bizə ulata burun deyirlər, qız evinə paltar kəstidir, aparılır, bir-bir göstərilir, bu qızın yaylığı, bu qızın köynəyi, bu qızın sırğası, hamın bir-bir sadalayıb qonşuları görməlidir. Amma bir də sizin nəzərinizə çox şeyə hamı eşidib, Pərvanə xanım. Bəli, eşitmədiklərimizi deyim. Mən istəyirəm eşitmədiyindən o təkrarçılığa yol verməmi, mən də qısqancam vaxtı dəyərləndirməyi sevirəm. Deməli, bizdə yas adətlərini vurğulamaq istəyirəm, bizdə telekoza var. Telekoza nə deməkdir? Yəni, bu adətlər ki var, bizim bu telekoza ilə bağlı, yəni insanın rəhmətə gedəndə insan yəsi ehsan verir də, bilirik biz. Bu da bizə çox belə baha başa gəlir indiki zamanda. Qohum əqrəbə ora yığılanda ancaq çay verirlər, verirmişlər qabaqlar. Qonşular isə hərə bir nemçə öz evində bişdiyi yeməkdən gətirərmiş. Belə adət var ki, hətta hər kəsə öz ailəsinin qabağına qoyarmış. Yəni, tel burada acı, amma kosa isə həm də pay deməkdir. Telə kosa. Yəni, bu barəmdə. Böyüklərdən, yəni, atalardan belə bir atalar sözü də qalıb yaddaşlarda ki, hamsiyə kosa, telə kosa bəbi. Yəni, qonşunun acı payı acı olar. Hamsiyanın telə kosa olar. Yəni, acı pay olar. Yəni, bu ona işarə idi ki, qədimlərdən kömək eləyirlərmiş onun acısına. İndi bizdə nə edirlər? 1, 2, 3, 7, üstə gəl 40, bütün 40-ına qədər otururlar o adamın evində. İnsanı evdən çıxartmaq lazımdır. İnsanı həmin o problemin içinə aparmaq lazım. Evində yemək bişirilmişlər, gətirilmişlər qonşular. Yəni, bu da bir yaxşı bir adətdir. Hətta belə bir şey eşitmişəm ki, bayramda da belə bir xüsusiyyət olub. İnsanlar bir yerə yığışarmışlar, hər kəs evindən gətirərmiş. Nə gözəl, bəli, çox gözəl. Düzdür mü bu? Bəli, bəli, hamı bir-birinə, kimin yox idisə ona da pay aparardılar. Talış mətbəxi. Bax, bugün çox danışılır talış mətbəxi. Nə və birinci ləvənginin adı çəkilir. Xahiş edirəm, ləvəngidən başqa eşitmədiyimiz, bilmədiyimiz o mətbəxin gözəlliklərindən danışın. Talış mətbəxi deyəndə, həqiqətən də ilk göz önünə ləvəngidə, o bizim şah əsərimizdir, onu deməsəm, ləvəngi bizdən küçə. Amma ki, belə, deyərdim ki, ploblar var, bir 50-dən artıq bizdə ploblar var. Yəni, sizin bilmədikləriniz, bir dənə sizə deyim ki... Həm də o cənub bölgəsində çəltikçilik həmişə inkişaf edib, baxaq. Bəli, ona görə, Pərvan xan, bir də mənim özüm üçün qəzetdə də məndə Toluşu Kiyəsə, yəni Talış mətbəxi kimi bir də rubrikam var. Bu yaxınlarda həmin gəlin məni dəvət etdi evinə. Bəs bizə gəl, sizin üçün gözəl yemək dadlı yemək pişirmişəm. Kallapaça plob belə bir deyir. Çox gözəl dadı, bir sözünüzü belə özüm birinci dəfə də yeyirdim. O gözəl, lərgə pulu, boranı pulu deyərdik. Boranın da özü də üç dənədir bir də. Həmə sümük boranı var, ağ boranı var, bir də ki, pulu boranısı var. Mərci pulu, lobya pulu, nə bilim, burada tuş çoxdur mən indi... Turşulu aş nə deməkdir bəs? Turşulu aş. O bir məsəl də var hətta. Talışlar bunu çox işlədir. Nə yemirsən turşulu aş? Bəli, turşulu. Nə deməkdir? O turşulu aş nə deməkdir? Onun içində çoxlu, onu da vurğulamaq istəyirdim. Onun da içində çoxlu paxlalı bitkilər olur. Nə qədər bacarırsan, tökürsən. Paxla, lərgə, noxud, buğda. Bunlardan belə deyərdim 7-dən artıq olmalıdır. Onu tökürlər, turşu tökürlər içinə. Onu qaynadırlar, qaynadırlar. Belə deyərdim də. Hədiyyə bir növ hədiyidir. Turşu tökürlər. Giləyu da deyirlər ona. Ona turşunu, alçanı qurudurlar, ona tökürlər. Talışlarda şirniyyat növləri.
Məsələn, Zeren nədir? Zeren çox gözəldir. Qardaş bacı üçün baxşa aparır, yəni pay aparmalıdır. O zəmbilində hötmən Zeren olmalıdır. Bizdə süfrələrdə bu belə. Zeren bir növ bizdə deməzdim oxşayır, kətənin içi kimidir içi, amma qutab kimi olur. Təndürə də yapılar, indi qızlar artıq köhnə xanımlar. İndi nənələr qalmayıb, bizim laylalara, nənələrə ehtiyacımız var. O zaman onu südlə yoğururdular, təndirə yapırdılar. Çox dadlıdır. Amma sizə birdən də Siracım, hal-hazırda informasiyam var. Özüm gedəndə həmişə alıram. Redaksiyaya qonaq gələndə onları dəvət edirəm. Əsasən yaşlıları dəvət edirəm. Zeren çörəyi satılır orada. Mağazada satılır. Bu harda? Lerik qəsəbəsinin özündə satılır. Mən onun yerini bilirəm. Bir dəfə gedəndə sizə söz verirəm. Yaxşı. Sizi qonaq edəcəm. Özünüz bilirsiniz ki, mən dağlar qızıyam, əslim Lerikdəndir. Lerik uzun ömürlər deyərdi Pərvana xanım. Orada gözəl bizim muzeyimiz də var, bu barəsində çox geniş məlumatlar var. Onlara misal olaraq Şirəli Müslümov 168 yaş yaşayıb, Mahmud Eyvazov 158 yaş, Məcid Ağayev 142 il ömür sürüblər. Əslən Leriklidirlər, yəni bundan fəxr edə bilərim. Yəni, Leriklilərin uzun ömürlü olması yəqin ki, o dağların qüdrətindən irəli gəlir, bəli, hə? Orada sağlam həyat tərzi. Sağlam hava, sağlam qida, çox gözəldir. Ora gedəndə, mən sizə bir siracım ki, mən rayona gedəndə rayonlara, hər rayon Masallı, Lerik, Astara, çox fərqli klimatı var. Astarada özümü qeyradi hiss edirəm. Lerikdə isə yuxarıya qalxdıqca tezlik də çoxalır. Amma bir gündən sonra heç oradan çıxmaq istəmirsən. Sakitlik, təmizlik. Və mən əminəm ki, bizi bu dəqiqələrdə Lerikdə də, Astarada da, Lənkəranda da, Masallıda da dinləyən dinləyicilərimiz var. Əziz dostlar, bugünkü verilişimizdə biz talışlar haqqında danışdıq. Talışların tarixi, mədəniyyəti, folklor nümunələri haqqında danışdıq və bu işdə mənə yardımcı olan bizim sevimli və əziz qonağımız Dodo qəzetinin baş redaktoru, Talış folklor araşdırmaçısı İradə xanım Məlikovaya dərin təşəkkürümü bildirirəm. İradə xanıma talışlar öz aralarında Dodo deyirlər. Nə deməkdir Dodo İradə xanım? Dodo xanım xatun deməkdir. Əslində deyərdim ki, yaşlı xanıma deyir, 75 yaşından oyunu. Amma bunu qazanmışam, minnətdaram Rəbbimə. Siz bunu gənc yaşlarınızdan qazanmışsınız. Bir seri də sizə açım ki, mənim atamın anasının adı Dodo xanım olub. Buna görə mənim üçün iki qat uğurludur. Bir də mən bu yolda tək yeriməmişəm. Bayaqda dedi təvəzzökarlıqdan. Mən həqiqətən də kimə nə zəng edirəm, sən nəsə məlumat toplamaq üçün, araşdırmamın təsdiqini tatmaq üçün mənim həmən istəyim yerinə yetirilir. Dodo qəsli nöqtə az saytı və Dodo qəslin artıq 5 yaşı tamamlanır balaca bir Dodoya. Kimlər ki, əlindən tutub yeriməyə kömək edə bilərsə, Dodo qəzeti də, saytı da buna görə hər kəsə minnətdarlığımı bildirirəm. Sizə isə ən öncədən ictimai televiziya, ictimai radioya bütün Talış xalqı adından dərin təşəkkürümüzü bildiririk. İradə xanım, çox sağ olun bu xoş sözlərinizə görə. Əlbəttə ki, sizin bu xoş sözləriniz daha da bizim məsuliyyətimizi artırır. Əziz dostlar, Azərbaycan burada yaşayan hər kəsin vətənidir, verilişimizin əvvəlində söylədiyimiz kimi və bu gün də biz Can Azərbaycan deyərək talışlar haqqında danışdıq. Bir talış mahnısı ilə verilişimizi yekunlaşdıracağıq. Bugünlük bu qədər. Aparıcınız mən idim Pərvanə Nadirqızı. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.